bu hərəkətlər bir daha onu göstərir ki, bu hakimiyyət üçün heç bir sərhəd, heç bir milli mənəvi dəyər qalmayıb və getdikcə aradan qaldırılmaqdadır. Mən Gözəl Bayramın həbsinə bağlı qısa məlumat vermək istəyirəm. Burada çox dəyərli insanlar iştirak edir, yəqin onlar da fikirlərini bildirəcəklər. Gözəl Bayramlı bir neçə gün bundan qabaq, yəni biz elə bu zalda, bu otaqda bir yerdə idik, yəni tədbirlərimizdə həmişə iştirak edirdi. Milli Şuranın koordinasiyonu toplantısında və bildirmiş ki, Gürcistan'a gedəcək müharibəsi ilə bağlı. Və biz onu yola saldıq, sizə deyək ki, yaxşı bağladıq. O səhti ilə bağlı tez-tez gedirdik. Səfərlərin axırıncı səfərdə 25-i Gürcistan'a gedərkən Qazaq Gürcü keçid məntəqəsində saat 21 radələrində axşam deməli sərhəd xidmətinin əməkdaşları tərəfindən saxlanılıb və saxlanılan kimi o dərhal AKCP-nin sədri hörmətli Əli Bəy zəng edib və bildirib ki, onun çantasına nəsə qoyulub. Bundan sonra baş verən prosesləri bilirsiniz. Biz Gözəl xanımın saxlanması ilə bağlı, həbsi ilə bağlı həmin andan başlayaraq əlavə məlumatlar almağa çalışdıq. Qeyd edim ki, çox çətin bir situasiya oldu, çünki heç bir məlumat verilmirdi və həmin zona bilirsiniz ki, mühafizə olunan zonadır. Nə ora giriş imkanı var, nə əlavə imkanlar, nə əlavə şəxsləri həmin yerə buraxırlar, nə də məlumat vermirlər. Amma biz müəyyən kanallarla məlumatlar almağa çalışdıq və məlum oldu ki, Gözəl xanım hələ kibrisi də olarkən deməli, naməlum şəxslər tərəfindən izlənilib. Sonra məlum oldu ki, onu izləyənlər Azərbaycan hökumətinin kibrisi də göndərdiyi insanlar olub və onlar ehtimal olunur ki, deməli, xüsusi xidmət orqanlarının əməkdaşları olub və eyni zamanda sokağın müzdü işçiləri olub. Yəqin ki, bu barədə biz tədbirin gelişimində imkanlaşdıracaq ki, bizim kibrisi olan dostlarımızla bu toplantıya qatılıb fikirlərini bildirsinlər. Və Gözəl xanım çox sürəkli şəkildə orada izlənilib. Hətta bunu Tiblisdə olan bizim dostlarımız Əfqan Muxtarı və Daşqın Ağaları da görüblər, bu barədə danışıblar və qeydiklər və hər ehtimala qarşı onlar bütün günü Gözəl xanımla birlikdə olublar və Gözəl xanımda onlar deməli Bakıya yola salıblar. Gözəl xanım saxlanılan zaman Qazaq gömrük keçid məntəqəsində bizdə olan məlumata görə dərhal işıqlar söndürülüb və müşahidə kameraları bağlanıb, yəni keçirilib və belə bir vəziyyətdə onun çantasına məşhur olub. Həmin vaxtda bizim aldığımız məlumata görə mən yenə deyirəm ki, biz bir neçə xəttdən məlumat almağa çalışdıq və mən fürsətdən istifadə edib demək istəyirəm ki, həmin vaxtda çox sağ olsun xeyli dostlarımız çalışdılar, cəhdlədilər, əraziyə getdilər, müxtəlif kanallarla məlumat almağa çalışdılar, xüsusən qərb bölgəsində olan dostlarımız və eyni zamanda AKCP üzvləri həmin ərazidə oldular. Demək olar ki, səhərə qədər Gözəl xanımın məlumat almaq üçün. Və məlum oldu ki, ilk öncə gələn məlumat bu idi ki, Gözəl Bayramının çantasına 10.000 ABŞ dolları saxta pul qoyulub. Sonra görünür, məsələn, hakimiyyət bu planı dəyişdimi ya başqa məsələlər var idi. Sabahsı günü deməli, səhər saat 6-ya yaxın Gözəl xanımı Şəmkirdəki, deməli, Şəmkir rayon Dəllər qəsəbəsində sərhəd qoşunlarının mərkəzi qərargahına gətiriblər. Orada onların regional ofisi var və orada Gözəl xanımla bağlı müəyyən söhbətlər olunur, o yenidən dindirilib və sonra onu, deməli, Deki xanım xüsusi, deməli, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının iştirakı ilə Bakıya gətirilib və bildiyiniz kimi dünənləri gecə saatlarında təxminən 12 radələrində Gözəl xanım haqqında Səval rayon məhkəməsinin 3 aylıq həbs qəti imkan tədbiri seçildi. Gözəl xanım 200, Cinayət Məclisi 206-cı 6.1-ci maddəsinə ittiham olunur. Və başqa bir məlumat sizinlə paylaşım ki, Gözəl xanım deməli həbs olunarkən ona qarşı deməli yalançı şahidlərdən istifadə olunub və həmin şahidlər bizim aldığımız məlumata görə 3 nəfər olub və bunlar Qazaq gömrük keçid məntəqəsinin belə deyək ki, qeyri-rəsmi işçiləri, yəni əməkdaşları olub. Yəni bu adamlar
bu gömrük komitəsini belə deyək ki, tez-tez yəni pis mənada bu cür hallarda istifadə etdiyi şəxslər olublar. Yəni bu istiqamətdə bizim araşdırmalarımız gedir. Məlum olur ki, həmin şəxslər, mən adlarını da deyə bilərəm onların, onların ikisi Qazax rayonu deməli sakinlərdir. Biri Aksabadır, adları biri qadın da Atlasdır, digəri isə Mahmud və Sahibdir. Yəni bu adamlar bir neçə bu cür işdə deməli şahidlik edib, yalnız şahidlik edib bəzi şəxslərin şərhlənməsində və tutulmasında iştirakçı olublar. Başqa məlumatlar da var, yəni mən sizi çox yormaq istəmirəm. Yəqin bu məlumatlar da vaxtaşı olaraq təqdim olacaq, həm ictimaiyyətə təqdim olacaq, həm də Gözəl xanımın müdafiə tərəfinə bu məlumatlar veriləcək. Biz Gözəl xanımın həbs olunmasını tamamilə qanunsuz hesab edirik. Bu addım dövlət rəhbərliyi səviyyəsində sanksiyalaşdırılmış bir addım kimi qiymətləndiririk. Həm bu addımı biz Gözəl xanımın özünün şəxsiyyətinə, onun fəal mübariz olmasına, xanımlar arasında xüsusilə seçilməsinə, bir örnək nümunə göstərməsinə görə ona qarşı atılmış addım kimi dəyərləndirdik və eyni zamanda hesab edirik ki, bu addım birbaşa Azərbaycan Xalq Cəbhəsi Partiyasına, Milli Şuraya və hər iki qurumun rəhbərinə qarşı yönəlmiş çox iyrənc və bədnam bir addımdır. Təbii ki, biz bu addımı pisləyirik. Həm Gözəl xanımın, həm də həbsdə olan digər siyasi məhbusların azadlığa çıxması istiqamətində mübarizəmizi davam etdirəcəyik. Hesab edirəm ki, bu addımlar təkcə bizi yox, Azərbaycan xalqında qorxutmur və qorxutmayacaq. Çünki artıq kimin kim olduğu bəllidir. Bu hakimiyyət bütün bayaq belirlədiyim kimi qırmızı xətləri keçməkdədir. Amma fərqində deyil ki, onun atdığı addımlar artıq buraya effektiv verir və özünə dəyir, öz nüfuzunu zədələyir və özünü nüfuzdan salır. Mən ilk olaraq fikirlərim bu qədər. Bayaq bildirdim, təbii ki, deyilməli söz çoxdur və bu fikirlər burada deyiləcək. Ona görə vaxtdan səmərək istifadə edir. Mən sözü sizlərə vermək istəyirəm. Fərq etməz. Əvvəlcə, hamınıza bura gələr, müxtəlif kimi fəaliyyət təşkilatları, təmsilçilərlə, vətəndaş cəmiyyətinin təmsilçilərlə və sizin vasitənizlə Gözəl xanımın həbsindən sonra bizə bir mənalı dəstəyini ifadə edən Azərbaycan xalqına təşəkkürümü çatdırmaq istəyirəm. Bunun altını qızaraq vurğulamaq istəyirəm ki, Gözəl xanımın həbsi bizim üçün nə qədər ağır olsa da, amma hakimiyyətin də istədikləri nəticəni verir. Hakimiyyətə bumerang effekti ilə zərbə olur bu həbs. Çünki hətta Gözəl xanımın həbsinə qədər susanlar da danışmağa başlayıb. Azərbaycan cəmiyyətində həmrəylik güclənib. Azərbaycan cəmiyyətində bu haqsızlığa etiraz niyyəti artıb və əslində Gözəl xanımın həbsi müsbət mənada ictimai siyasi proseslərə katalizator kimi təsir göstərib və hökumət istədiyinin tam əksi alınıb. Gözəl xanımın həbsi şəxsən mənim üçün çox ağırdır. Həm dostum həbs olunub, həm azadlıqda olan sonuncu müavinim həbs olunub, həm də səhhətində çox ciddi problemlər olan bir əqidədaşım həbs olunub. Və mən elə çıxışımın əvvəlində buna vurğunu salmaq istəyirəm. Əlbəttə ki, Gözəl xanım siyasətçidir və bizim çıxışlarımızda, müdafiə kampaniyamızda məhz məsələnin siyasi tərəfi qabaracaq. Amma mən bu məsələnin bir humanitar tərəfinə toxunmaq istəyirəm. Gözəl xanım həbs olunana qədər ictimaiyyətlə bu məlumatı bölüşməyib. Amma bütün yaxın çevrədə olan dostlar hamısı bilir ki, son 1-2 il ərzində çox ciddi sağlıq problemi yaşayıb Gözəl xanım. Və dəfələrlə, səhv eləmirəmsə 3 dəfə deməli Gürcüstanda əməliyyat olunub bu son 1 ilin ərzində. Və ona görə də demək olar ki, tez-tez, bir neçə aydan bir yenidən müayinə və müalicələr alırdı. Və belə bir adam həbs olunur, onu 2 günə yaxın müddətdə yeməksiz, ərzaqsız qoyurlar və ən dəhşətlisi, ona həkim resepti ilə yazılmış dərmanlar əlindən alırlar, resept qarşı. Yaxşı, tutaq ki, dediyin kimi, deyil, adam qaçaqmalçılıq edib. İndi
tutaq ki, üstündə olan pulu, bunu biz hamımız bilirik ki, dərhal Gözəl xanım açıqlama vermişdi, onun çantasına bu pulu atmışsınız. Amma la tutaq ki, elə öz pulu, kömrük bəyannaməsindən yayındırıb, dərmanını niyə əlindən alırsınız? Reseptini niyə əlindən alırsınız? Niyə aç saxlayırsınız? Hanı sizin vicdanınız? Hanı sizin insanlığınız? Bəli, bu adamlar Azərbaycan xalqına, onun qabancıl kəsiminə, onun haq və hüquqları uğrunda mübarizə aparan kəsiminə nifrət edir. Mən istəyirəm burada hər kəs reallığı bilsin. Əgər dünyadakı şərtlər və bizim coğrafiyanın şərtləri imkan versəydi, tam əminliklə deyirəm ki, bugünkü hakimiyyət Azərbaycanda azad söz uğrunda, demokratik dəyişikliklər uğrunda prinsipial mübarizə aparan adamların fiziki məhvinə qərar verərdilər. Bu qədər anti-insani mövqeydə olan insanlarla üzləyik. Və bugün Gözəl xanımın nümunəsində biz bunu çox aydın şəkildə görürük. Onu da verirlər, tabii külləriyyəli insanları, mübarizə zətənsiz dərdir. Bəli, indi hələ ki, onu vurguladım ki, vətən xaini adı qoyub, orduda olan insanları məhkəməsiz və qanunsuz məhv edirlər, dövləti killerə çevirirlər. Amma imkanları olsa, bu imkanı qazansalar, bu mübarizə həm də onun mübarizəsidir. Bunu mən bir tərəfdən təsəllidir ki, Azərbaycan cəmiyyəti bunun fərqindədir. Azərbaycan cəmiyyəti başa düşdü ki, Gözəl xanımın həbsi yalnız xalq cəbhəsinə, milli şuraya qarşı yönəlmiş bir represiya deyil. Bu, məhz Azərbaycan cəmiyyətini şimali kariyalaşdırmaq yolunda atılmış bir addımdır. Məhz Azərbaycan cəmiyyətindəki müqaviməti qırmaq uğrunda atılmış bir addımdır və məncə əsas bunun dərk edilməsidir. Yəni, bu mənada biz ilkin olaraq, ilkin cəmiyyətin verdiyi reaksiyanı adekvat saya bilərik və ona görə də mən bu mənada bizə dəstək olan hər kəsə, yüz minlərlə sosial şəbəkə fəallarına, ölkənin ictimai siyasi sferasında iştirakçı olan fəallara, vətəndaş cəmiyyətinin nümayəndələrinə, hər kəsə öz təşəkkürümü bildirmək istəyirəm. Gözəl xanımın həbsi ilə nəyə nail olmaq istəyirlər? Buna baxmaq lazımdır və ona görə aydın olacaq ki, biz nə eləməliyik? Gözəl xanımın həbsinə həm də bu vardır, açıq danışmaq lazımdır. 2018-ci ilin prezident seçkilərinə indiki komandanın İlham Əliyevin hazırlıq kampaniyasına baxmaq lazımdır. İlham Əliyev anons edir Azərbaycan xalqına ki, bax, heç başqa fikrə düşməyin, mən heç kimlə yarışmaq filan fikrim yoxdur. Seçkiyə qədər hamınızı bitirmək niyyətindəyəm. Hamınızı təcrid eləmək niyyətindəyəm. Bax, İlham Əliyevin, Gözəl xanımın həbsi ilə bizə verdiyi mesaj bundan ibarətdir. Deməli, birinci məsələ budur. Və indi Azərbaycan cəmiyyəti bu çağırışı aldı. İndi bizim toparlanıb o mövqeyə gəlməyimiz lazımdır ki, bizim də əş cavabımız olsun ki, Gözəl xanım mövqeyi çox önəmlidir. Gözəl xanım həddindən artıq önəmli bir siyasətçidir müxalifət düşərgəsi üçün. Amma ondan başqa da bir çox önəmli siyasətçilər müxalifət düşərgəsindən həbs olunur. Bundan belə də ola bilər. Azərbaycan müxalifəti o qədər yetkinləşməlidir ki, hətta ən samballı nümayəndələrinin həbsi də onu yıprada bilməsin. Birinci bizim cavabımız bu olmalıdır ki, biz hər təcrid olunmuş dostumuzun yerinə onu tam əvəz eləmək, burada heç kimi tam əvəz eləmək olmur. Tam əvəz eləmək olmasa da, amma çoxlu sayda insanlar mən də varam deyə bilsin. Əgər bugün Gözəl Bayramlı təcrid olunursa, ilk növbədə xalq cəbhəsinin fəallarının üzərinə düşürdüm, mən bunu fərqindəyəm. Amma eyni zamanda bütövlükdə müxalifət sferasının içindən yeni-yeni insanlar çıxmalıdırlar və deməlidirlər ki, Gözəl xanımı təcrid eləmişsiniz, biz varam. Necə ki, bundan əvvəl, məsələn, bizim partiyamızda son illər miting komitələrinə rəhbərlik eləmiş Fuad Qəhrəmanlının həbs elədilər və elə bilirdilər ki, bununla bizim miting potensialımızı sarsıdacaqlar. Amma biz daha böyük mitingləri ondan sonra elədik. Miting komitəsinin digər üzvlərini, Asif Yusufini, Məhməd İbrahimi həbs elədilər, daha böyük nəticələr biz göstərdik. Seymur Həzini həbs eləməklə Azərbaycan saatını sıradan çıxarmaq istəyirdilər. Amma Qənimət bəy onları bir peşman elədi ki, Azərbaycan saatı daha böyük qüvvəyə çevrilməklə sübut elədi ki, belə həbslər bizi sarsıtmayacaq. İndi də növbəti cavab biri bu olmalıdır ki, Gözəl xanımın həbsi
ne xalq cəbhəsini, nə milli şuranı, bütövlükdə geniş mənada Azərbaycan müxalifətini sarsıtmamalıdır. Biz daha güclü şəkildə meydanlara çıxmağı bacarmalıyıq. Birinci məsələ budur. İkinci, Gözəl xanımı həbs edəməklə Azərbaycan cəmiyyətində qorxu yaratmaq istəyirlər. Deyirlər ki, bax, bu tez-tez sizin lexikonunuzda var, ağ qırmızı xətt filan təsməkən, biz heç bir qırmızı xətt tanımırıq. Necə ki, istəyəndə bundan əvvəl Nicar xanımı, Xədicə xanımı, Leyla xanımı həbs ediblər. Azərbaycan vətəndaş cəmiyyətinin çox nüfuzlu nümayəndələrini həbs eləməkdən çəkinməyiblər. Adamları şərləməkdən, müxalifətin tanınmış funksionerlərini şərləməkdən çəkinməyiblər. Eləcə də bundan belə də heç bir qırmızı xətt tanımırıq. İstədiyimizi eləyərik, hamı qorxsun. Bax, ikinci mesaj bundan ibarətdir. Hamı qorxsun və qorxub neynəsin? Hökumətin oğurluğundan danışmasın. Beynəlxalq bank vasitəsilə bu xalqdan taladıqları 15 milyardın daha üstünü vurmuyor. Olub-olub, yemişik də, bu da oldu 48 milyardın bir tayı. Nə o 48 milyardı bizdən soruşun, nə offshore hesablardakı holdinglərin hesabatını bizdən aparmağa cəsarət eləməyin, nə bu 15 milyardın, nə də bundan belə yiyəcəklərimizin, susun artıq. İkinci mesaj bundan ibarətdir. Və biz Azərbaycan cəmiyyəti olaraq bu mesajı da cavab verməliyik. Mənim çağırışım burada olmayan həm də insanlaradır. Çalışmaq lazımdır ki, Azərbaycan cəmiyyətində, sosial şəbəkələrdə, olsa mətbuat qalmayıb, Azərbaycan mətbuatı ancaq artıq ibarətdir sosial şəbəkələrdə. Deməli, sosial şəbəkələrdə susqunluq yaranmamalıdır. Hökumətin tənqidi arxa plana keçməməlidir. Hansısa səbəblərdən, dünənə qədər bu barədə danışmayan adamlara da müraciət edirəm ki, Gözəl xanıma dəstək vermək istəyirsiniz, Gözəl xanımın əvəzindən də bunların korrupsiyasından danışın. Mehman Hüseynova dəstək vermək istəyirsiniz, çəkin, korrupsiyonerləri ifşa edin. Mehman Hüseynov kimi gənc niyə olmasın Azərbaycanda onlarla? Onun qədər bacarmayın, onun 50%, 30% qədər edin. Amma imkan verməyin boşluq yaransın. Eləcə də bizim digər siyasi məhbuslarımızın elədiklərini, Seymur bəy kimi yaza bilmirsən, onun 50% qədər yaz, amma onlarla adam yazsın. Asif Yusifli kimi eləyə bilmirsən, birbaşa həmkarının, Qarabağ qazisinin özünü yandırmasına görə şəhərin mərkəzində aksiya təyin edə bilmirsən, İlkin Rüstəmzadə kimi olmursan, amma heç olmasa onun 50% qədər ol və Azərbaycan cəmiyyətinin potensialını ortaya qoyaq. İkinci mesaj bundan ibarətdir. Azərbaycan cəmiyyəti özünü senzuriya qapılmamalı və biz izah eləməliyik Azərbaycan cəmiyyətinə. Bu məsələyə belə taktik məsələ kimi baxmaq lazım deyil. Cəmiyyətin susturulmağı artıq sonuncu mərhələdir. Baxın, azad mətbuat tamamilə məhv edilibmi? Edilib. Sərbəst toplaşma azadlığı tamamilə məhv edilib. Mən qısaca onu vurğulayım sizə ki, bu son illərdə bizim keçirdiyimiz Milli Şura olaraq tədbirlərdən təcrübəmiz var. Heç zaman, hətta bu 24 illik sülalə hakimiyyəti zamanında bu şəkildə təzyiq olmayıb sərbəst toplaşma azadlığına görə. Adamları bir-bir, nə zaman belə görünüb ki, icazəli, razılaşdırılmış mitingə gələn adamları bir-bir ailələrlə təhdid edirlər, onlarla profilaktik söhbət aparalar, onları hədələyələr. Bu dərəcədə repressiv bir şərait yaranıb, ölkənin vətəndaş cəmiyyətinə çox ağır zərbələr vurulub, müxalifətə çox ağır zərbələr vurulub və indi Azərbaycanı son mərhələyə gətirib çıxardıblar ki, Azərbaycan Şimali Koreya, Türkmənistan standartları ilə barışacaqmı? Yoxsa özündə güc tapacaqmı? Bizə qarşı repressiyalar o qədər çoxdur ki, indi bu vəziyyətdən çıxmaqdan ötürü bizim müqavimət potensialımız daha da artıq olmalıdır. Ona görə də mən cəmiyyətə müraciət edirəm, ictimai siyasi təşkilatlara müraciət edirəm ki, bugün bizim növbəti cavabımız bu olmalıdır ki, daxili senzuriya yox deyirik, dünən eləmədiklərimizdə bugün eləyəcəyik, dünən vermədiyimiz suallarda bugün verəcəyik, Azərbaycan hakimiyyətinə mesaj verəcəyik ki, qorxmadıq, sarsılmadıq, sizin korrupsiyanızı ifşa eləməkdə davam eləyəcəyik. Yeni-yeni qüvvələr prosesə qoşulmalıdır. Və nəhayət, bu həbs Azərbaycan cəmiyyəti üçün bir sınav, növbəti sınavdır. Bilirsiniz, bugün Azərbaycanı idarə edən insanlar Azərbaycan xalqının kütləvi qəhrəmanlıq səhnələrinin heç birinin iştirakçısı olmayıblar. O zaman ki, xalq qəhrəmanlıq eləyib, nə zaman eləyib xalq qəhrəmanlıq? 20 yanvarda, barikadalarda olub. Heç olmasa bir 50 min adam vardı o zaman barikadalarda, hələ gecəni mən deyirəm, o meydanları demirəm. Bunlar olmayıblar ki orada, olmayıblar. O his yoxdur bunlardakı, Azərbaycan xalqı qəhrəmandır.
Azadlıq meydanından Rus tankları fövqəladə vəziyyət komendant saatı elan olunub 24 noyabrda 300-ə gələndə əlilə tutub orada oturanda xalqımızın o qəhrəmanlığı yaşananda bunlardan bircə cür olmayıb ki orada. Necə başa düşsünlər bu qəhrəmanlığı? Azərbaycan xalqı səfərbər olunub döyüşçülər iştirak edirlər. Burada 1-ci və 2-ci batalyona yazılmaq üçün növbə vardı Bakı şəhərində. Və ondan sonra da bütün rayonların xalq cəbhəsinin təşəbbüsü ilə batalyonları təşkil olunmuşdu. Bizim bir könüllü batalyonumuz Şuşa batalyonu 157 nəfər şəhid verib. Əsas hissəsi cəbhəçilər olmaqla. Bunların heç birini iştirakçı olmayıblar axı. Səngər görməyiblər, könüllü orduya getməyiblər. Və ona görə də xalqı aşağıdır münasibətlər. Hesab edirlər ki, bir ovuc adam da orada. Onları tutun, əzin, qorxudun, bununla da qutaracaq. Kim daxı xalq? Bax, xalqa belə aşağılayıcı nəzər var. İndi xalqımız bu çağırışa da cavab verməlidir. Nə zaman? Cumhuriyyətin qurulmasının 99-cu ilində biz xalq olaraq uca səslə deməliyik ki, biz iki dəfə bu ölkədə cumhuriyyəti, demokratiyanı öz gücümüzlə qurmuşuq. Çox maraqlıdır ha bu. Bizə qarşı hər cür iftira yağdırırlar. Hansısa xarici qüvvələrlə əlaqələndirirlər. Amma bu da bizim tariximizdir ki, Azərbaycan xalqı iki dəfə demokratiyasını qurub daxili gücü ilə, iki dəfə o demokratiyasını devriblər xarici gücünə. İndi də biz daxili gücümüzlə, bu xalqın potensialı ilə üçüncü dəfə demokratiya qurmağa bu ölkədə layiq olduğumuzu ispatlamalıyıq. Xalq olaraq demokratiyaya haqq etdiyimizi ispatlamalıyıq. Xalq olaraq bugün bizim qarşımızda özünü təzədən ispatlamaq, təzədən sübut eləmək vəzifəsi var. Və bütün bunların hamısını eləyə bilməkdən ötürü ölkədəki ictimai siyasi fəallığı artırmalıyıq. Biz əlbəttə ki, siyasi məhdusların müdafiəsi ilə bağlı, başqa tələblərlə bağlı kütləvi aksiyalarda keçirəcəyik. Bu barədə düşünürük. Ən müxtəlif formalarda. O gün gördünüz Füzuli Hüseynov partiyanın fəalı tək başına bir aksiya keçirdi, böyük bir rezonans yaratdı. Eyni zamanda biz dəfələrlə azad et tələbi ilə siyasi məhdusları aksiyalar keçirmişik. Yenidən gündəm bizdə var belə tədbirlərin keçirilməsi. Belə konkret tədbirlər olacaq. Amma mən ümumi tendensiya haqqında əsas danışmaq istədim ki, bizim mənim fikrimcə ən əsas vəzifəmiz xalqı səfərbər eləmək, bu sarsıntıdan çıxmaq, bu baş verəni əslində hökumətin özünə qarşı zərbiyə çevirmək, xalqımızın belə demək mümkünsə demokratik cəmiyyətin ikinci nəfəsinin açılmasına nail olmaq, daha çox tənqid eləmək, daha yaxşı təşkilatlanmaq, daha cəsarətlə mübarizə aparmaq, daha qətiyyətlə mübarizə aparmaq və daha həmrəy olmaq. Və bugünkü tədbirdə, o cümlədən Gözəl xanımın müdafiəsində bu qədər rəngarəng ictimai siyasi qüvvələrin iştirak etməsi göstərir ki, biz buna yaxınıq və mən inanıram ki, biz bu sınavdan da çıxacağıq. Hamınıza təşəkkür edirəm. Sağ olun. Söylükdə müxalifətə aid olan bir məsələdir, deyil. Yəni, bu çox ciddi məsələdir. Həm də bəzilərin etiraz edilməsinə baxmayaraq, bu həm də mənəvi məsələdir. Çünki bir xanımın bu şəkildə şərlənərək həbs olunması Azərbaycan üçün də yeni yaranmış bir tendensiyanı göstərir. Əvvəlki dövrlərdə bilirsiniz ki, xanımlara qarşı cinayət işi qaldırılmırdı, onlara qarşı uydurma cinayət işləri aparılmırdı, onlar həbs edilmirdi. Həm də son dövrlərdə Nigar Yaqub dövrü ilə Yunus Xədincə İsmail, indi də deməli Gözəl Bayramlının həbs olunması Azərbaycan hakimiyyətinin bu qaydadan da, bu mənəvi dəyərdən də imtina etdiyinin bariz sübutudur. İkincisi, həbsin motivi çox yenidir. Yəni, ilk dəfədir ki, müxalifət nümayəndəsi qaçaqmalçılıqda ittiham olunaraq, sərhəddən pul keçirməkdə ittiham olunaraq həbs olunur. Və bilmirəm, indi hüquqşünaslar bilər, mən heç vaxt xatırlamıram ki, kimsə bəyannamədən pul yayındırılığı üçün, pulu bəyannamə etmədiyi üçün həbs olunsun. Yəni, yoxdur, deyəsən, birinci nümunə. Bu da deyəsən yeni bir hadisədir. Ona görə Azərbaycan hakimiyyətinin bu addımı Azərbaycan cəmiyyətinə qarşı yönəlmiş bir addımdır və yeni bir addımdır, daha irəliyə gedən bir addımdır. Əvvəlki dövrlərdən fərqlənən, əvvəl buna qədər apardığı repressiya siyasətində bu yeni iştirikdir. Daha irəliyə doğru, daha çox cəmiyyəti əzməyə, sıxmağa doğru atılmış addımdır. Buna da adekvat münasibət olmalıdır. Uzaq Partiyası olaraq biz Gözəl Bayramlının müdafiəsi ilə bağlı hansı ümumi tədbirlər keçiriləcəksə, öz resurslarımız çərçivəsində bu tədbirlərdə qatılmağa, bu tədbirlərdə iştirak edəməyə hazırıq.
Mehman Söyünov'un həbs olunduğu zaman biz bir cəhd elədik ki, ümumi aksiya keçirilsin, ümumi bir müdafiə kampaniyası təşkil olunsun. Təəssüf ki, o vaxt bu baş tutmadı. Amma hesab edirəm ki, yenə də gec deyil. Siyasi məhbusların sayı 150-dən keçib. Siyasi məhbusların sırası getdikcə genişlənir. Azadlığa buraxılanların əvəzinə yeni siyasi məhbuslar və daha çox sayda siyasi məhbuslar əmələ gəlir. Azərbaycan cəmiyyətində avtoritarizm güclənir, möhkəmlənir. Cəmiyyətin üzərinə irəliləyir. Yəni, heç kəs düşünməsin ki, biz yerimizdə dayansaq, yəni bizə əzməyəcəklər. Yox, hakimiyyət müxalifətin yerində dayanması ilə razı deyil. Daha da geri çəkilməsini istəyir. Azərbaycan cəmiyyətinin indiki durumu ilə barışmır. Daha pis olmasını istəyir. Ümumiyyətlə, tənqidçi mətbuatın tamamilə sıradan çıxarılmasını istəyir. Tənqidçi insanların tamamilə susturulmasını istəyir. Müxalifət təşkilatların öz fəaliyyətini tamamilə dayandırmasını istəyir. Yəni, bunu nəzərə alaraq biz həm özümüz toparlanmalıyıq, həm Azərbaycan cəmiyyətini toparlamağa nail olmalıyıq ki, bu ölkədə bu vəziyyəti dəyişməsinə nail olaq. Əgər bir kütləvi aksiyaların keçirilməsi təklifi olacaqsa, Müsavat Partiyası bu təkliflə razıdır. Birgə piketlərin, aclıq aksiyasının, imza toplama kampaniyasının, hər hansı bir bu tipli tədbirlərin Ümumi Respublika Birliyasında keçirilməsi ilə bağlı bir qərar olacaqsa, Müsavat Partiyası bu deməli qərarlar icrasında təşkilat olaraq, partiya olaraq öz resursları çərçivəsində iştirak edəcək. Eyni zamanda Müsavat Partiyasının qərargahında bu komitənin fəaliyyətinə şərait yaratmağa və bir otaq ayırmağa da hazırdır. Yəni bizdən bu məsələlərlə bağlı nə asıl olacaqsa Müsavat Partiyası bu məsələlərdə həmrəylik göstərir. Nə qədər ki, yenidə müştəri vətəndaş cəmiyyətinə aid edəmirəm, vətəndaş cəmiyyətinin təmsilçiləri başını dövlətdən aldığı qrantlarla irəliyirlər. Və nə qədər ki, müxalif siyasi partiyalar arasında həmrəlik yoxdur, vəhdət yoxdur. Vətəndaşlarımız nə qədər ki, yalnız yaşamaq uğrunda mübarizə aparırlar, yəqin ki, bir o qədər də bu həbslər də belə repressiyalarda davam edəcək və daha da dərinləşəcək. Bizim qarşımızda yəqin ki, ən azı iki istiqamətdə iş görmək durur. Birincisi, yəqin ki, hüquqi müstəqilə bu işi təşkil olunmalıdır. Yoxsa bildim ki, artıq bu proses başlayıbdır. İkinci istiqamətdə siyasi mübarizə vasitələrindən istifadə etməklə siyasi məhbusların haqqı üçün çalışmaqdır. Mən bilirsiniz ki, bu məsələ məhz Bayyutə qaçaq marçılığı ilə əlaqədar olduğuna görə biraz da mənim peşəkar fəaliyyətimə, yəni iqtisadçı olaraq tərbiyyat sahəmə uyğundur. Və ona görə mən biraz araşdırma apardım ki, ümumiyyətlə bu halla cinayət məsuliyyəti yaranır, yoxsa yox. Mən sizə deyim ki, mövcud qanunvericiliyin təhlil göstərir ki, ölkəyə valyuta gətirilməsində heç bir məhdudiyyət yoxdur. Və ölkəyə valyuta gətirilməsində yalnız gömrük prosedurları iki halda tətbiq oluna bilər. Birincisi, valyuta müvəqqəti olaraq gətirilir və bunun üçün bəyan edilir və müəyyən müddətdən sonra həmin valyutanı ölkədən aparsın. Ölkədən apararkən təbii ki, həmin valyutanı təsdiq edən sənədi, ölkəyə gətirdiyini təsdiq edən sənədi təqdim eləməlisən. Ona görə müvəqqəti gətirilən valyutalar üçün gömrük bəyannaməsi nəzərdə tutulubdur. İkincisi, əgər ölkəyə hər hansı bir malı gətirirsənsə və o malın demək, komersiya məqsədi varsa, o malın ölkəyə gətirilməsi institusiyası tərəfindən müəyyən gömrük ödənişləri və yaxud da vergi öhdəlikləri yaradırsa, onda o malın mal deyəndə həm də valyuta və valyuta sərvətləri nəzərdə tutulur, onda malın rəsmiləşdirilməsinə ehtiyac yaranır. Yəni indiki halda hələ mövcud qanunvericilik nəzərə alsaq ki, gömrük prosedurlarının sadələşdirilməsi ilə bağlı son zamanlar müəyyən dəyişikliklərə gedikdir. İndiki halda mən hesab edirəm ki, bu təqdim olunan deyək ki, İddiamın heç bir hüquqi əsası yoxdur. Hələ mən təbii ki, əminliklə deyə bilərəm ki, bu vəsait, bu pul Gözəl Bayramlının çantasına yerləşdirilibdir və eyni zamanda qeyd eləməliyəm ki, valyutanın ölkəyə gətirilməsi zamanı, ümumiyyətlə, bəyannamələrin iki forması var. Biri yazılı formadır, ikincisi konvolyent formasıdır. Konvolyent formanın mahiyyəti ondan ibarətdir ki, əgər həmin şəxs deməli, bu nağdi vəsaiti ölkəyə gətirərkən
bunu bəyan etmirsə, kompürgün bəyanlama forması onu deməyə əsas verir ki, həmin vəsait, həmin şəxsin özünə aid olmadığını bildirir. Yəni, indiki halda, hətta bəyan olunmadığı halda da qanun təsbit edir ki, həmin kompürgün bəyan formasına görə həmin vəsait, həmin şəxsin özünə olmadığını təsdiq edir. Və bu halda da təbii ki, biz bilirik ki, həmin şəxsin özəl bayramının özünə aid deyil və istənilən halda ölkəyə gətirilən valitanın deməli, məcburi qaydada bəyan edilməsi də qeyd elədiyim kimi iki gömrük prosedurları üçün nəzərdə tutulubdur. Bir gömrük ödənişləri, digərləri isə müvəqqəti ifad zamanı həyata keçirilir. Mən isə verirəm ki, məndə olan məlumata görə yəni, orada eyni zamanda bu həbsin həyata keçirilməsi qaydaları pozulubdur. Çünki söhbət gömrük nəzarətindən gedir, valita nəzarətindən gedir və gömrük ərazisində valita nəzarətini gömrük orqanları həyata keçirir. Amma dövlət sərhəd xidməti qanuna zidd olaraq, hətta onların reqlamentində də göstərilir ki, dövlət sərhəd xidmətinin əməkdaşları vətəndaşların nə əksantalarına, nə də ki, yüklərində axtarış apara bilməzlər. Yəni, bu iş gömrük orqanlarının səlahiyyətindədir. Ümumiyyətlə, dövlət sərhəd xidmətinin bu prosesdə iştirakı yalnız və yalnız dövlət sərhədinin qanunsuz olaraq pozulması halında nəzərdə tutulubdur. Bu halda dövlət sərhəd xidmətinin çevik dəstəsinin müşahidəti ilə Gözəl Bayramlının xüsusi təhlükəli bir cinayətkar kimi Azərbaycan paytaxtına gətirilməsi və bu prosesin belə deyək, gizli aparılması onu göstərir ki, burada həm də bu həbslə bağlı prosedurların həyata keçirilməsində ciddi qanun pozuntuları var və səlahiyyətlərindən sui-istifadə halları var. Təbii ki, bunda siyasi tərəfləri var və siyasi əsaslar var. Nədən gömrük xidməti bu prosesdə iştirak eləməyib, yalnız dövlət sərhəd xidməti iştirak eləyib, nədən bunlar birgə bəyanat yaymayıblar, yalnız dövlət sərhəd xidməti açıqlama veribdir. Bu da hakimiyyətin hesab edirəm ki, iç problemləri ilə bağlıdır və bu iç problemləri də son nəticədə onu göstərir ki, yəni bunlar hətta yeri gələndə belə həbslər həyata keçirməklə öz mövqələrini daxildə belə möhkəmləndirməyə hazırdırlar. Mən yekun olaraq qeyd eləmək istəyirəm ki, yəni siyasi məhsusların azadlığı uğrunda mübarizə nə qədər ki zəifdir, bir vəzərdə davam edəcək. Amma bununla bağlı işi yalnız xüsusi vətəndaş cəmiyyəti təşkilatları və media aparmaq deyil. Bu iş bizim ümumi işimiz olmalıdır, bu iş cəmiyyətin işi olmalıdır. Bir daha bilməliyik ki, bu işi bizdən yaxşı eşəz görə bilməz və bunu biz görməliyik. Eşəz gəlib bizim əvəzimizdən burada siyasi məhdusların azadlığı uğrunda mübarizə aparmalı deyil, demokratiya uğrunda mübarizə aparmalı deyil. Və biz bununla əlaqədar düşünürəm ki, yaxın zamanlarda daha geniş tədbirlər planlaşdırmalıyıq. Hesab eləmirəm ki, hansısa bir gün müdafiəsi təşkili sahəsində də işlər dayanmalıdır ki, həm siyasi, həm də ki, gün işlərdə mübarizələr davam etməlidir. Mən Azərbaycan Demokratiya Rifah Hərəkatı adından deyirəm ki, Gözəl Bayramının müdafiəsində sonra da iştirak etməyə hazırıq bütün qüvvələrimizlə, resurslarımızla və düşünürəm ki, Gözəl Bayramını müdafiə etmək siyasi məhduslarımızın müdafiəsi uğrunda mübarizə aparmaq hər bir vətəndaşın borcudur və biz bu istiqamətdə bundan sonraki müzakirələrdə də, tədbirlərdə də tam gücümüzlə iştirak